Əziz dostlar, biz bugün Cəlilabad rayonu Vəlinik kəndindəyik. Biz gəlmişdik bura, dostumuz Orxanla bir yerdə gəldik. Şəhidimiz Nahid Məmmədovun ailəsini ziyarət elədik. Hüseyin Ağa dayı ilə görüşdük, anası ilə görüşdük. Nahid Məmmədov, deməli, ötən ilin sentyabrın 14-də Zəngilan uğruna gedən, o Bartaz yüksəkliyində gedən döyüşlərdə şəhid olub. 14 sentyabrda bu gün dəfn edildi. Şəhidimizin iki övladı var, bizlərə əmanət olub. Şəhidimizi biz, Nahidi əvvəldən də tanıyırdıq. Ona görə də biz həmişə gəlirik, onun ailəsinə baş çəkirik. Nahid haqqında, Nahidin döyüş yolunu işıqlandırıb, oxucuların, insanların diqqətinə çatdırırıq ki, Nahid çox igid, vətənpərvər bir insan idi və bu günləri şəhid olaraq vətən uğrunda canına keçdi. Təbrizi də son anda xilas edən öz gizir yoldaşı olub. Allah rəhmət eləsin, baş gizir Məmmədov Nahid məni həmin yerdən uzaqlaşdırdı. İlkin tibbi yardım göstərərək özü döyüş meydanına girdi. Özü geri döndü və şəhid oldu. Bəli.